Ağıllı poçt kutuları. Her birimiz xaricdən mal sifariş verirken kargo şirketlerine məhsulun ne zaman ülkeye getirileceği ile bağlı suallar ünvanlayırıq. Çoxsaylı suallar ünvanlayırıq. Yenilik tətbiq edilir. Belə ki, şəhərin müxtəlif yerlərində sizin yaşadığınız ərazi üzrə ağıllı poçt terminalları yerləşdiriləcək. Sifariş verdiyiniz malları bu terminallardan götürəcəksiniz. Kargoya getməyə ihtiyaç qalmayacaq. 2 ildən artıq davam edən və demək olar ki, hələ də bitməyən pandemiya bütün dünyaya onlayn alış-veriş ənənəsini gətirdi və rahatlığını düşünən insanlar hələ də alış-verişini bu üsulundan edir. Gecikmələr, bəzən kargo şirkətlərinin filiallarında növbə gözləmək, eləcə də spesifik problemlər də qaçılmazdır təbii ki. Ancaq müştəriləri və daşıyıcı şirkətləri bu cür problemlərdən qurtaracaq ağıllı sistemin tətbiqinə başlanılır. Ağıllı poçt qutularının istehsal prosesi ilə elə yerində tanış olduq. Gördüyünüz bu avadanlıqlar vasitəsilə bir çox cihazlar, o cümlədən adına kargomat deyilən bu alet, bu cihaz istehsal olunur. Ağlı poç kutularda deyirlər və əsasən müştərilərin həm ölkə daxilindən, həm xaricidən gələn bağlamalarının günün 24 saatı, həftənin 7 günü heç bir növbə gözləmədən təslim alacağı, təhvil alacağı nöqtələrin və eyni zamanda kuryerlərin iş grafikindən asılı olmayaraq sərbəst, rahat bir şəkildə təhvil ala biləcəyi bir avadanlıqdır bu işə yarayır və yaxın zamanda bütün daşıyıcı kargo şirkətlərdə, eyni zamanda marketlərdə və bütün alış-veriş mərkəzlərdə bu cür kutulara rast gələ biləcəksiniz. Kiçik və orta biznesin inkişafı agentliyinin dəstəyi ilə hazırlanan ağıllı poç qutularının 50-si artıq istehsal prosesini tamamlayıb və hətta test edilib. Məqsəd ilin sonuna dək daha çox kargomat avadanlığının ərsəyə gətirilməsidir ki, zavod hazırda bu yöndə çalışır. Belli bir noktalara koyaraq test etdik, yəni çalışdığını gördük, ondan sonra üretimə geçdik. Yılın sonuna qədər 500 adet hazır olacaq. Yılda 1000 adet üretilebilir. Şu anda tam her şey oturmuş durumda. Sözü gedən qurğuların sorağı artıq Türkiyəyə də çatıb və kargomat terminallarının gələcəkdə qardaş ölkəyə ixrac olunması ilə bağlı danışıqlar aparılır. Ölkəmizdə tətbiqindən danışacaq olsaq, hələlik ağıllı qutularla işləyəcək bir firma ilə müqavilə imzalanıb. Yeri gəlmişkən terminalların istifadəsi də olduqca rahatdır. Müştərilər sifariş verdikləri bağlamaları artıq birbaşa filiala yaxınlaşmadan onlara yaxın olan kargomat aparatından təhvil ala biləcəklər. Bunun üçün də ilk növbədə bağlama Azərbaycana çatdıqdan sonra onun daşınma haqqını ödəyəcəklər. Daşınma haqqı ödənildikdən sonra onlara təyin edilən xüsusi kodla birlikdə aparata yaxınlaşıb, kodu aparata daxil edib bağlamanı götürə biləcəklər. O ki, qaldı göndərilən bağlamaların təhlükəsizliyinə kargomat həm də video müşahidə kameraları və elektron qıfıllarla təchiz edilib ki, bu da müştərilərin sifarişlərinin daha yaxşı qorunmasına imkan verir. Nərmin Kərim, Coşqun Süleymanoğlu, ETV Xəbər.